Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakı-Qazax yolunda 12 yaşlı uşaq avtomobil idarə edib. Bu barədə Lent Aza Baş Dövlət Yol Polisi İdarəsindən məlumat verilib. Bildirilib ki, Dövlət Yol Polisi əməkdaşları tərəfindən video müşahidə kameraları vasitəsilə yollara nəzarət zamanı Bakı-Qazax yolunda hərəkətdə olan VAZ 21723 markalı nəqliyyat vasitəsi diqqət çəkib. Sükan arxasında az yaşlının olduğuna dair şübhələr yaranıb və həmin avtomobil Kürdəmli rayonu ərazisində yerləşən stasionlar posta yol patrul xidməti əməkdaşları tərəfindən dayandırılıb. Məlum olub ki, avtomobili həqiqətən də 12 yaşlı uşaq idarə edib. Uşağın atası ilə profilaktiki söhbətlər aparılıb və onun barəsində inzibati xəta haqqında protokol tərtib edilib. Valideyn özü də yol verdiyi əməldən peşmanlığını ifadə edib.